Peka profil sistemlərinin müəyyən tarixi və təkamülü var. Bu sistemlər məntiqi inkişaf yolu keçmişdir. 60-cı illərdə plastik pəncərə profillərinin bazarında yalnız montajeni 58 mm olan profillər mövcud idi. 58 mm. 90-cı illərdə isə 70 mm-lik profillərdən istifadə edilməyə başlandı. Sonralar isə Texnik və mühəndislər daha enli profilləri sınaqdan keçirdilər. Göründüyü kimi, bu tərəqqinin əsasında daha isti pəncərə sistemlərini hazırlamaq üçün konstruktorlarımız səy göstərir. 2015-ci ildə Avropada enerji qənaəti haqqında qanun qüvvəyə minəcək. Bu qanun əsasən hətta 70 millimetrlik mm pəncərə sistemləri də bu qanunda enerji qənaəti üzrə nəzərdə tutulan müddialara cavab vermir и поэтому компания Veka. Buna görə də Veka şirkəti zamanın tələblərinə uyğun olaraq və öz əməkdaşlarının bazarda öz layiqli yerini tutacaq pəncərə sistemləri hazırlanmasını təmin etmək üçün yeni Softline 82 pəncərə layihəsini işləyib hazırlamışdır. Bu gün Softline 82 pəncərə sistemləri 2015-ci ildə aktual olacaq qanunun bütün tələblərinə cavab verir. Bu sistemin xüsusiyyətləri nə deməkdir? Softline 82 ilk növbədə Qərbi Avropa bazarında üstünlük təşkil edən 70 millimetrlik mm profillərdən fərqli olaraq montaj eni 82 millimetr olan profillər deməkdir. Bu fərq profilin barmaq eni qədər böyüməsi deməkdir. Elə bu xüsusiyyət profila daha enli, yəni 52 millimetrə qədər eni olan şüşə paketini yerləşdirməyə imkan yaradır. Nəzərinizə çatdırmaq istəyirik ki Bu gün bazarda daha geniş yayılmış şüşə paketlərinin eni 36 mm və ya 24 mm-dir. Bu sistemdə isə şüşə paketinin eni düz 52 mm-dir. Bu cür enli şüşə paketi həm mənzilinizin səs küydən qorunmasında,